Əslində Azərbaycanda bu represiyalar fonunda zəiflədilmiş ölkənin demokratik qüvvələri bəlkə də heç zaman olmayan qədər indi birdilər. Yəni bu gün bizimlə Azərbaycanın müxalifətinin əsas təmsilçiləri ilə azad mətbuatın, vətəndaş cəmiyyətinin təmsilçiləri arasında ciddi bir mənəvi birlik var. Siz yəqin ki, bizim hörmətli izləyicilər şahiddirlər ki, biz fərq qoymadan ölkədəki bütün siyasi məhbusları müdafiə edirik. Vətəndaş cəmiyyətinin ən ünlü isimlərinin hamısını biz müdafiə edirik. Onlarla bağlı ayrıca kampaniyalar edirik. Siyasi məhbuslarla bağlı plakatlar hazırlayıb paylaşırıq. Onları demək olar ki, hər gün unutdurmamaq üçün hansı addımlar atırıq. Ölkədə azad mətbuat yaratmaq istəyən, korrupsiya araşdırmaları aparan cəsur jurnalistlərin müdafiəsini də biz əlimizdən gələn qədər təşkil edirik. Zatən bizim elə keçirmək istədiyimiz mitinglərin birinci tələbi də siyasi məhbuslara azadlıqdır. Biz orada yalnız cəbhəçi, Milli Şura üzvü olan siyasi məhbuslara azadlıq tələb etmirik ki, siz bizim paylaşdığımız plakatları görürsünüz. Biz bütün vətəndaş cəmiyyəti təmsilçilərinin, azad medianın təmsilçilərinin, o cümlədən inanclı insanların hamısını eyni dərəcədə müdafiə edirik. Və bu mənada indi bizim apardığımız bu siyasətin nəticəsində, yəni Azərbaycanda haqqı, hüququ pozulan hər kəsin müdafiəsinə can atdığımıza görə, hal-hazırda təşkilatı formada olmasa da mənəvi baxımdan Azərbaycanda böyük bir birlik var. Ya demokratiyadan yanasan, ya demokratiyaya qarşısan. Hökumətin yanında olanlar, hökumətin qəpik quruşu ilə dolananlar, paket alanlar, bilmirəm, müxtəlif formalarda yandaş olanlar əlbəttə ki, represiyalara da haqq qazandırır və bizim qarşımızdadırlar. Amma bu ölkə üçün demokratik gələcək arzulayan ya vətəndaş cəmiyyəti institutu kimi, ya azad mətbuat təmsilçisi kimi, ya müxalifət kimi mübarizə aparan, ortaya mövqe qoyan insanların hamısının arasında bugün bir həmrəylik var. Belə deyək, elə həbsxanalarda da bu həmrəylik var. Kameralar bölüşürlər, oradakı siyasətçilər, vətəndaş cəmiyyəti nümayəndələri. Burada da var. Məhkəmələrin qarşısında hər yerdə biz işləmək olar ki. Ona görə də birinci bunun altını cızmaq istəyirəm ki, əslində o bir çoxlarının göstərmək istədiyi güya ki, Azərbaycanın demokratik qüvvələrinin arasında böyük bir parçalanma var, dedikodu var. Belə təəssürat yanlışdır. Əslində, həqiqətən, gerçəkdən də bu ölkəyə demokratiya gətirmək istəyən qüvvələrin, dediyim kimi, təşkilatı formada birləşməsi olmasa da mənən birliyi var və biz ən azı bu represiyaların qarşısında vahid bir səs çəkmişik, bir yerdəyik. Eyni mövqədən çıxış edirik, ölkəmizə demokratiya gətirmək istəyirik. Və buna görə də, bəlkə də son illərdə ilk dəfədir ki, o müxalifətə müxalifətçilik fenomenində bu qədər zəifləyib. Yəni, söhbət bir neçə nəfərin qərəzli mövqeyindən gedə bilər. Əslində, heç buna belə deyək, xüsusi önəm verməmək də olar. Və bu baxımdan Gürcüstanın bizə örnək göstərilməsi də əslində çox uğursuz yanaşmadır. Əksinə, Gürcüstanla müqayisə bizim haqlı olduğumuzu göstərir. Baxın, deməli, mən daha əvvəlki suallara cavab verən zaman vurgulamışdım ki, və bunu hər kəs bilir, bu faktdır. Siz oturub birbaşa həmin o mitinglərə də baxa bilərsiniz. Gürcüstanda bu etiraz aksiyalarını vətəndaş cəmiyyəti, azad media təmsilçiləri başlayıb, baxın, müxalifət başlamayıb. Bu gündə onlar idarə eləyir, müxalifət idarə eləmir. Və faktiki bu onu göstərir ki, Gürcü cəmiyyəti özü kimsə gəlib məni azad eləsin fikrinə düşməyib, filan kəs miting eləsin, bizi azad eləsin fikrinə düşməyib, özü çıxıb meydanlara, gecə gündüz demədən, gecə saat 12-də də, səhərə yaxın 3-də 4-də də, şəhərin küçələrində yürüşlər edir. Ha, amma bu o deməkdir ki, indi biz buradan o nəticə çıxarmalıyıq ki, bəs Azərbaycanın azad mətbuat təmsilçiləri, gənclər hərəkatları, vətəndaş cəmiyyəti üsulları niyə ondan Bakıda eləmir? Biz onu desək, biz olaraq o qərəzli adamlarla eyni dərəcəli yanaşmanın müəllifi. Xeyr, Gürcüstanda vəziyyət başqadır, Azərbaycanda vəziyyət başqadır. Azərbaycandakı vəziyyət müqayisə olunmalıdır Belarusla. Rusiya ilə müqayisə olunmalıdır, digər avtoritar rejimlərlə müqayisə olunmalıdır. Gürcüstan artıq yarımazad ölkədir və indi yox, 20 ildir yarımazad ölkədir. Gürcüstanda yeni nəsil yaranıb, Gürcüstanda artıq müstəqil televiziyalar, qəzetlər var. Biz indi necə durub, məsələn, deyə bilərik ki, Azərbaycan jurnalistlərinin niyə Azərbaycanda, Bakıda böyük özlərinin özəl televiziya kanalları yoxdur, niyə gedib biri oradan yayım yayır, biri burada tək adamdır.
bir nəfəri televiziya qurub deyə bilmərik. Niyə görə? Çünki Azərbaycanda o imkan yoxdur. Eləcə də müxalifət üçün o imkan yoxdur, əziz həmvətənlər. Baxın, seçki yolla hökumətlər dəyişir, ildə bir baş nazir dəyişir, ölkədə sərbəst toplaşma azadlığı var, yüzlərlə QHT tam sərbəst fəaliyyət göstərir. O şəraitlə Azərbaycan necə müqayisə eləmək olar? Bəli, Azərbaycan repressiv ölkədir. Bütün dünya hesabatları bunu göstərir. Mən demirəm ki, bunu. Azərbaycan müxalifətinin iddiası deyil ki, bu. Dünyanın ən nüfuzlu beynəlxalq qurumları təsdiq edir ki, Azərbaycan dünyada bütün parametrlər üzrə, söz azadlığına görə, deməli, siyasi azadlıqlara görə, seçkilərin keçirilməsinə görə, dünyanın 15-20 ən repressiv hökuməti varsa, onların sırasında Azərbaycan hakimiyyəti də var. Və repressiv hökumətlər çox təəssüf ki, repressiya ilə ən az müəyyən müddətə xalqları ram edirlər, əziz həmvətənlər. Baxın, bir neçə il bundan qabaq, biz Azərbaycan xalqı olaraq hamımız valeh olmuşduq Belarus xalqının o kütləvi mübarizəsində. Yadınızdadır mı? Necə biz belə heyranlıqla baxırdıq o mübarizəyə? 200 minə qədər adam toplaşmışdı 2020-ci ildə Belarusda seçkidən sonraki mübarizəyə. Həm də yüksək mədəniyyət göstərərək, dinc mübarizə ilə. İndi orada hansısa bir siyasi fəaliyyət mümkündür mü? Oranın müxalifəti, əsas hissəsi mühacirətə getməyə məcbur olmuyor mu? Və sonuncu parlament seçkilərini baykot etməyə məcbur olmuyor mu? Siz son bir neçə ildə Belarusda hansısa bir piketin keçirildiyini eşitmişsiniz mi? Məhz Rusiyada. Rus xalqı böyük xalqlardan biridir. Bəşəriyyətə çox böyük dühalar verib. Bəşəriyyət elminə, mədəniyyətinə böyük dühalar bəxş eləmiş bir böyük bir xalqdır. İndi Rusiyanı idarə edənlər onu bir faciəyə aparır. Baxın, beynəlxalq hesabatlara görə Rusiyanın itkiləri bu savaşdan 400 mini keçib. 400 min nəfər ya ölüb, ya da çox ağır yaralanıb, artıq döyüş qabiliyyətini itirib. 400 min nəfər. Görürsünüz, nə boyda bir itkidir. Amma Rusiya televiziyalarında səhərdən axşama qədər çal çağır. Kiminsə imkanı var mı durub ona etiraz eləməyə? Yəni, Rus xalqı, o böyük duaları yetişdirmiş Rus xalqı dərk eləmir ki, hansı faciə yaşanır. Nəyə görə bəs çıxıb etiraz eləyə bilmirlər? Çünki rejim çox repressivdir. Etiraz eləyənləri əzib, həbsxanalara doldurub, ram eləyə bilib. Müvəqqəti olaraq ram eləyə bilir avtoritar rejimlər. Biz hamımız şahidik. İndi lap gənclər xatırlamasa da, onlar uşaq idilər. Amma böyük əksəriyyət xatırlayır ki, məsələn, 10-12 il bundan qabaq Misirdə təhrir meydanında bütün dünya inqilabları üzrə ən kütləvi inqilab baş vermişdi. Təhrir meydanında milyonlar yadınızdadır. Hüsnü Mübarəkin o dəvəli döyüşçülərinin qarşısına yalın əlindən çıxan o inqilabçı xalq yadınızdadır. İndi han olar? Sisi çox rahat şəkildə 3-cü seçkisini keçirdi, müxalifət məcbur oldu, baykot elədi. İndi Misirdə kimsə miting mi eləyə bilir? Hə, bu nə vaxta qədər davam eləyir? Yeni bir geopolitik şərtlər yaranana qədər. Bəli, vaxtı ilə o cür Alman xalqını da Almanya Komünist Partiyasının vasitəsilə Sovet İttifaqı ram eləmişdi. Almanya birləşəndə, Almanya azadlıq gələndə məlum oldu ki, keçmiş o zaman, deməli, ADR də onlar da deyir də, QDR Rusçası olanda, Almanya Demokratik Respublikası da Sovet İttifaqının de facto əsarətində olan o komünist hissəsi, sosialist hissəsində hər 7 adamdan biri xüsusi xidmət orqanını Ştazinin agenti olmuşdu. Həmin Alman xalqından gedir söhbət. Bugün bəşəriyyətə hər gün yeni bir siyasi mədəniyyət nümunəsi təqdim eləyən, iqtisadi möcüzə təqdim eləyən, həmin Alman xalqının, deməli, o repressiv rejim məcbur eləmişdi ki, hər 7 nəfərindən biri agent olsun. Təsəvvür edirsiniz. Bunu ona görə demirəm ki, biz deməli, rahatlayaq ki, yaxşı başqa çarəmiz yoxdur da, bizi də ram ediblər. Deməli, bəs bu nə zamana qədər davam edir? Beynəlxalq şərtlər balaca bir şərait yaradır və xalqlar da hamılıqla mübarizəyə qoşulur. Deməli, belə yaranmış uzun müddətli repressiyadan sonra yaranmış status quo-ları iki şey dəyişir. İki şey dəyişir. Ya beynəlxalq şərtlərin dəyişməsi, ya da xalqların dözməyib hamılıqla mübarizəyə qoşulmağı. Deməli, ona görə də əziz həmvətənlər, bilmək lazımdır ki, hansısa qərəzli adamlar, məqsədləri nəyin bahasına olursa olsun, bütün həyatını mübarizəyə həsr eləmiş, çox böyük mənsəbdən, vardan, dövlətdən imtina eləmiş, günləri həbsxanalarda keçən, işgəncələrdə keçən, işini itirmiş, imkanını itirmiş,
müxalifəti, müxalifət təmsilçilərini gözdən salmaq olan bir neçə nəfər adamın dezinformasiyası ilə mən inanmıram ki, bizim qədir bilən xalqımızın mövqeyi dəyişər. Hamı bilməlidir ki, bizim kimi əsarətdə olan xalqları dediyim həmin o çıxış yolu iki hissədən ibarətdir. Beynəlxalq şərtlərin daha əlverişli olması və xalqların hamılıqla mübarizəyə qoşulmağı. Bizim bütün müsahibə ərzində biz danışdıq ki, o beynəlxalq şərtlər hər gün bizim xeyrimdə dəyişir. 3 il, 5 il, 10 il bundan qabaq belə şərtlər olmayıb. Get-gedə daha da əlverişli olacaq. Amma Azərbaycan xalqı da hamılıqla bir-birinin üstünə atmadan, məndən ötsün, mən risk eləməyim, mən qoy öz işimlə məşğul olum, başqası eləsin, düşüncəsindən nəhayət əl çəkərək, hamılıqla biz artıq daha yaxşı həyata haqq edirik və o daha yaxşı haqq elədiyimiz, daha yaxşı həyat uğrunda müəyyən riskləri göz alacaq. Bu ölkəni vətən eləməkdən ötürü, övladlarımızın da nəvələrimizdən burada yaşaya bilməsi üçün, burada xoşbəxt olub inkişaf edə bilməsi üçün bu ölkəni dəyişəcəyik qərarını biz verməliyik. Millətcə verməliyik bu qərarı. Bu qərarı bir neçə nəfər adam verə bilməz. Əziz fərhəm vətənlər, əgər bu bir neçə nəfər adamdan asılı olsaydı, biz olmazdıq bir başqası çıxıb eləyərdi. Bir neçə nəfərlə, hətta bir neçə min nəfərlə olmaz bir millətin taleyinin həll olunmağı. Nə zaman hamılıqla o qərarı verəcəksinizsə, o zaman Azərbaycan da dəyişəcək.